Naxçıvan şəhər İcra Hakimiyyətinin təşkilatçılığı ilə Konstitusiya və Suverenlik ili çərçivəsində Zəfər gününün 5-ci il dönümü münasibətilə ağac əkmə aksiyası keçirilib. Başlamadan əvvəl Ulu Öndər Heydər Əliyevin Naxçıvan şəhər İcra Hakimiyyətinin başçısı Cabbar Musayev bildirib ki, qazanılan bu tarixi zəfər prezidentimiz Ali Başkomandan İlham Əliyevin qətiyyəti, ordumuzun gücü, xalqımızın birliyi, eləcə də qazilərimizin və şəhidlərimizin göstərdiyi böyük qəhrəmanlıq və əzmin nəticəsidir. İcra Hakimiyyətinin başçısı qeyd edib ki, aksiya həm tarixi zəfərimizə, həm də şəhidlərimizin ruhuna olan dərin ehtiramın rəmzidir. Hazırda Naxçıvanda Zəfər gününün 5-ci il dönümünə həsr olunmuş ağac əkmə aksiyasındayıq. Bugün əkilən hər bir fidan həm birliyin, həm də zəfərin ruhuna ehtiramın rəmzidir. Biz də öz növbəmizdə bir ağac əkək. Ağac əkmə aksiyasında 350-dən artıq meşə ağacları və şam ağacları əkildi və həmin ağacların suvarılması məqsədi ilə müasir damlama sistemi qurulubdur. Bugünkü keçirilən aksiyanın əsas məqsədi 5 il bundan öncə ərazi bütövlüyümüzün əldə olunması üçün öz canlarından keçən əziz şəhidlərimizin xatirəsini anmaq və onların xatirəsinə ehtiram nümayiş etdirməkdir. Əkilən ağaclar böyüdükcə köklərində qürurumuz, budaqlarında isə azadlığımız boyatacaq. Qazanılan uğurlar yeni zəfərlərə, daha güclü bir gələcəyə aparan yolun başlanğıcıdır. Pərvin Səfərzadə, Tərlan İbrahimova, Samir Mehdiyev, NTV Xəbər.